2019-cu ildə Bakıda keçirilən UNESCO-nun Dünya İrs Komitəsinin 43-cü sesiyasında Azərbaycanın Xan Sarayı ilə birgə Şəkinin Tarixi Mərkəzi adlı nominasiyası UNESCO-nun Dünya İrs siyasına daxil edilib. Bugün Şəkidə həmin sertifikatın təqdim olunma mərasimi keçirilib. Şəkinin Tarixi Mərkəzinin Xan Sarayı ilə birlikdə UNESCO-nun Ümumdünya İrs siyasına daxil olunması ilə bağlı sertifikat təqdim olunub. Bununla bağlı keçirilən tədbirdə Şəkinin bu səyahəyə düşməsinin uzun və çətin yol nəticəsində baş verdiyi, Şəkinin təkcə maddi mədəni irs üzrə deyil, həm də yaradıcılıq kontekstində mühüm rol oynadığı xüsusi vurğulanıb. Hər il 7 iyul tarixinin Şəkidə şəhər günü keçirilməsi təklif olunub. Dünyanın milyonlarla mədəni tarixi abidələri var və çoxsaylı tarixi mərkəzlər var, lakin bundan 1121-i Ümumdünya İrs siyahısına daxil edilib ki, bunun da 908-i məhz mədəni irs kontekstində siyahıya daxil edilib, digərləri isə təbii irs kontekstində. Məhz bu 908-in içində Şəkinin tarixi mərkəzinin yer alması Azərbaycan mədəniyyətinin dünya miqyasında tanınmasıdır. Eyni zamanda Azərbaycan xalqının çox əsirlik, çox minlik tarixinin göstəricilərindən biridir. Şəki şəhəri turistlərin ən çox üst tutduğu tarixi unikal məkanlardan biridir. Turizm Agentliyinin sədri Fuad Nağıyev bildirib ki, şəhərin tarixi hissəsinin mühafizəsi və inkişafı dövlətin daim diqqət mərkəzində olub. Onun sözlərinə görə, mədəni tarixi irsimizi qoruyaraq onları daha maraqlı və cəlbedici etmək üçün müxtəlif tədbirlər görülür. Bildiyimiz kimi 2 il bundan qabaq Şəki şəhəri tarixi hissəsi, eyni zamanda Şəki Xan Sarayı UNESCO siyahısına daxil olub. Şəki çox önəmli yerdir bizim üçün, həm tarixi baxımından, eyni zamanda turistlər üçün çox cəlbedici bir yerdir. Və biz ona görə bu ildən etibarən biz o işləri başlayırıq aparma, artıq təhlillər aparırıq, 8 qoruq deməli, Dövlət Turizm Agentliyinin tabelindədir. Ona görə orada işlər aparılır. Qeyd edək ki, son illər aparılan araşdırmalar nəticəsində qoruq ərazisində 17-ci, 20-ci əsrlərə aid daha 200 ədəd abidə aşkar edilib. Bunlar əsasən mülklər, yaşayış evləri, emalatxanalar, kiçik ipək sexləri, anbarlar, ticarət obyektləridir. Bu ərazidə Azərbaycan memarlığının nadir incisi hesab olunan 18-ci əsrə aid dünya əhəmiyyətli nadir tarixi memarlıq abidəsi Xan Sarayı, həmçinin Şəki xanlarının evi, 5-ci, 6-cı əsrlərə aid dairəvi məbəd, 1300 metr uzunluğu olan qala divarları, yuxarı və aşağı karvansaralar, məscidlər, körpülər və digər qədim abidələr yerləşir. Saidət Ayaz qızı, Hacı Ömər İsayev, İlkin Mirzəyev, Şəlalə Ağa Şirinova, ATV Xəbər.